Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Bugün ATƏT-PAN'ın Varşavada keçirilən payız sesiyasında Fransa nümayəndə heyətinin üzvü Valeri Boyer Ermənistanı müdafiə edərək Azərbaycanın əleyhinə fikirlər səsləndirib. Türkistan az haber verir ki, Boylerin ardınca cevab üçün söz alan Azərbaycan nümayəndə heyətinin rəhbəri Azay Quliyev Fransa deputatına sərt cevab verib. Mən böyük narahatlıq hissiyle Fransalı həmkarımın Azərbaycan haqqında dedikleri yalan ve esassız ittihamları dinledim ve bu ittihamların hamısını qətiyyətlə rədd edirəm. Fransa BMT daimi üzvü kimi öz öhdəliyini açıq şəkildə pozur ve işğalçı Ermənistanı müdafiə edir. Bir tərəfli ve qərəzli qətnamələr qəbul edən Fransa parlamenti ve rəsmi Paris, Ermənistan-Azərbaycan arasında münasibətlərin normallaşmasında rol oynaya bilməz. Mən Fransadan soruşuram. Niyə indiyə kimi Ermənistanın işğalına və müharibə cinayətlərinə göz yumdunuz? Sizin indiki siyasətiniz regionda sülhə və təhlükəsizliyə təhlükədir. Bu siyasətin Ermənistana da xeyri olmayacaq. Mən Fransanı ölkələrin ərazi bütövlüyü, suverenliyi və sərhədlərin toxunulmazlığı prinsipinə hörmət etməyə, Azərbaycana qarşı qərəzli və düşmənçilik mövqeyindən çəkinməyə çağırıram. Daha sonra Fransa nümayəndə heyətinin üzvü təkrar söz almağa çalışsa da, ona bu imkanı yaratmayıblar. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.